Bu günlərin belə bir proqrama baxacağıq. İstifadəçi hər hansı bir ədədi daxil edir. Məsələn, 256. Proqram bizə bunun neçə rəqəmli olduğunu çap etməlidir. Məsələn, 256 1, 2, 3 rəqəmli ədəddir. Proqram bizə 3 cavabını qaytarmalıdır. Yəni ədəd daxil edirik və buna uyğun ədədin rəqəmlərini hesablayır. Neçə dənədir və bizə ədədin rəqəmlərinin sayını deyir. Gəlin başlayaq. Gəlin bunun alqoritmini necə quracağıq baxaq. Deməli, məsələn 256 ədədini daxil etmişik. Birinci ədəd bunun rəqəmlərini hesablamaq üçün dövrdən istifadə edəcək və hər dəfə ədədi 10-a böləcək hər dövrdə. Məsələn, baxaq. 256 10-a böldükdə olacaq 25,6 və bizə proqram bunun tam hissəsini götürəcək. Tam hissəsi. Məsələn, 256-nı 10-a böləndə 25,6 tam hissəsi 25-dir. Deməli, yeni dövrdə, yəni ikinci dövrdə 25 götürəcək. 25-i təzədən yenə 10-a böləcək. Eləyəcək 2,5. Və hər dəfədə dövr başlayanda yoxlayacaq. Əgər sıfırdan böyüksə davam edəcək. Sıfırdan kiçiksə davam edəməyəcək. Deməli, 2,5. 2,5 tam hissəsi olacaq 2. 2 sıfırdan böyükdür, bəli böyükdür. Yenə 2-ni gələcək, 10-a böləcək. Alacaq 0,2. Və bu 0,2-nin tam hissəsi 0-dır. Artıq dövr burada bitəcək. Çünki yoxlayır 0 sıfırdan böyükdür. Xeyr, dövrü bitirdi. Deməli, biz burada 3 dənə hesablama apardıq. Birinci, ikinci və üçüncü. Deməli, buradan bizə hər dövr işləyəndə bunun sayını qeyd edəcək. Yəni birinci hesablama getdi. Deməli öz yaddaşına 1 yazacaq. İkinci hesablama getdi, öz yaddaşına 2 yazacaq. Üçüncü hesablama getdi, öz yaddaşına 3 yazacaq. Gəlin bunun alqoritmini quraq. Deməli, birinci istifadəsi əlbəttə ki, ədədi daxil etməlidir. Gəlin ədəd adlı bir dəyişən elan edək və istifadəçi bunu daxil etsin. Bilirik ki, daxil etmə input vasitəsilə olur. Input və input əmrinin daxilində dırnaq içərisində biz istədiyimiz mətni yaza bilərik. Mən məsələn yazıram ədədi daxil edin. Bunu təbii ki, istifadəçi görəcək. İndi bizim ədədimiz tam ədəd olacağından bunun biz tipini proqrama deməliyik. Tam ədədlərin tipi integer şəklində olur və integer'ın da Python dilində qısaldılmış forması int adlanır. Yəni bu gördüyümüz int bizim daxil etdiyimiz ədədin tam ədəd olduğunu deyir və integer sözünün qısaldılmış şəklidir. Int şəklində yazılır. Deməli, artıq biz ədədimizi daxil edirik. Tam ədəd tipli ədədimizi daxil edirik. Növbətli olacaq bizim dövrümüz. While ədəd böyükdür sıfırdan. Bayaq da demişdik ki, əgər ədəd sıfırdan böyüksə bu dövr işləsin. While ədəd sıfırdan böyükdür. Yəni nə zaman ki ədəd sıfırdan böyük bu dövr işləsin. Və hər dəfədə ədədi bərabər eləyəcək. Ədədi bərabər eləyəcək. Ədədin 10-a bölünməsindən alınan tam hissəyə. Deməli, hər dəfə ədədi güncəlləyəcək deyək, belə deyək. Hər dövrdə ədədi yeniləyəcək və onu bərabər eləyəcək əvvəlki ədədin 10-a bölünməsindən alınan tam hissəyə. Baxın, bu iki dənə backslash yan-yana yazıldıqda ədədin hər hansı bir ədədə bölünməsindən alınan tam hissəni göstərir. Məsələn, mən burada faiz yazsam, ədədin 10-a bölünməsindən alınan qalığı göstərəcək. Amma 2 dənə backslash yazsam arda-arda, bu mənə ədədin 10-a bölünməsindən alınan tam hissəni verəcək. Və hər hesablama gedəndə də burada rəqəm sayı yazaq.
rəqəm sayı adlı bir dəyişən elan edək. Hər hesablama gedəndə də rəqəm sayının üzərinə 1 gəlsin. İndi mən burada ədəd bərabərdir ədəd 2 dənə backslash 10 yazmışam. Bunu mən qısa belə də yaza bilərəm. Başa düşməyiniz üçün belə yazmışdım. Yəni bu ifadənin yerinə mən belə də yaza bilərəm. Ədəd 2 dənə backslash bərabərdir 10. Yəni bu da elə ədədin 10-a bölünməsindən alınan tam hissəni verir. Eyni yazılışdır və bu daha qısadır, təkrara yol vermir. Yəni belə də yaza bilərik. Hansı ki, burada da rəqəm sayı Pirius bərabərdir 1 yazıram. Yəni bu da hər dəfə rəqəm sayını bir vahid artırmaq deməkdir. Beləliklə biz rəqəm sayımızı biləcəyik. Və burada proqramın səhv verməməsi üçün bu rəqəm sayını proqramın əvvəlində elan etməliyəm. Gəlin burada elan edək. Rəqəm sayı burada 0 götürək. Çünki hələ proqram başlanğıcında biz bunu 0 eləməliyik ki, hər dəfə ədəd 0-dan böyük olanda ədədin 10-a bölünməsindən alınan qalıq, daha doğrusu ədədin 10-a bölünməsindən alınan tam hissə 0-dan böyük olanda və bu hesablama gedəndə hər dəfə rəqəm sayının üzərinə 1 gəlsin. Beləliklə biz ədədimiz neçə rəqəmli olacağını buradan tapacaq. Deməli, print rəqəm sayı. Yəni işlədək. Deməli, ədədi daxil edin. Ədəd daxil edin, məsələn, 458. Deməli, deyir ki, burada rəqəm sayı is not defined. Burada biz, bir şeyi səhv elan olmuş yəqin ki. Burada sayı yazmamışıq. Əgər burada verilən, elan olunan dəyişən mütləq buradakı ilə eyni olmalıdır. Burada elan olunan dəyişən burada da eyni olmalıdır. Biz burada eyni yazmamışdıq. Ona görə proqram buranı oxuyub başa düşür, amma gəlir burada görür ki, rəqəm sayı adlı bir dəyişən yoxdur. Ona görə error mesajını verdi. Gəlin təzədən işlədək. Deməli ki, ədəd daxil edin, daxil edək. Məsələn, 458. İndi bizə 3 verməlidir. Baxın, çap elədi 3. Və yaxud da başqa. Məsələn, daxil edək. 5678. Lap olsun 56798. İndi bizə verməlidir 5 rəqəmini. Bəli, rəqəmin sayı 5-dir həqiqətən də. Baxın, 1, 2, 3, 4, 5 rəqəmli ədəd. Gəlin birini də yoxlayaq. Sən olsun 78.951. Məsələn. Yenə 5 rəqəmini daxil edirik. Ona görə 5 rəqəmini bizə çap elədir.